Ermənistan indiyədək 2-ci Qarabağ müharibəsində itkin düşən 7 nəfərin taleyi barədə məlumat vermir. Bu barədə Ombudsman Səbinə Əliyeva deyib. Bütün faktlar insanlıq əleyhinə çox ciddi cinayətlərdir. Azərbaycan bugün də ədalətsiz hərbi təxribatların acı nəticələrindən əziyyət çəkir. Ombudsman bildirib ki, əsir və itkin düşmüş şəxslərin ailələri onlar haqda məlumat almaq istəyir. Ermənistan isə beynəlxalq təşkilatların qəbul etdiyi qətnamələrə qarşı çıxır. Beynəlxalq Qızıl Xaç Komitəsi 1-ci Qarabağ müharibəsi dövründə əsir düşən 54 nəfəri qeydiyyata alıb. Amma Ermənistanın siyasi rəhbərliyi onların ölməsi ilə bağlı saxta məlumat yayıb.